Minimum əmək haqqı artdıqca təqaüdün məbləği də artacaq. Təqaüd xərclərinin optimallaşması bizə hər il əlavə 10 min şəxsin peşə hazırlığını cəlb olunmasına imkan yaradacaq. Peşə hazırlığını cəlb olunanlara əmək haqqı deyil, təqaüd ödənilir. Eyni zamanda onların nəqliyyat xərcləri işsizlikdən sığorta fondunun vəsaiti hesabına kompensasiya olunur. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev deyib. Nazir müavini bildirib ki, təqaüdün məbləğinin yenə də aylıq minimum əmək haqqının məbləği ilə bağlantısı saxlanılacaq. Növbəti dövrdə minimum əmək haqqı artdıqca təqaüdün məbləği də artacaq. Peşə hazırlığını cəlb olunan şəxs əvvəlcədən bilməlidir ki, harada işləyəcək. Peşə hazırlığı heç bir halda təqaüd almaq məqsədilə proqrama daxil olmanı stimullaşdırmamalıdır.